Ben tabi olarak mövzuları hazırlayarken bu cür edirəm. Daim buna riayet edirəm. Məsələn, 40 dəqiqə danışmaq istəyirəmsə, həmin bu bəhsi zihnimdə hardasa 200 dəqiqəli formada tərtib edirəm. Belə etməyimin səbəbi odur ki, bir məsələni bir daha təkrarlamağa ehtiyac olmasın. Bəzi minbər əhli var ki, fəzilətli alim təhqiqatçı şəxslər istisnadır, mənim onlarla bir işim yoxdur. Bəzi minbər əhli var ki, 5 dəqiqəli mətləbi çatdırmaq üçün nə qədər danışır? 1 saat. 55 dəqiqə nedir? Fərqli-fərqli hekayələr danışır, şeir oxuyur və s. Niyə? Diqqət elə. Çünki mətləbi 10 dəqiqədən artıq bir şey deyil. Bir dəfə mən Əllamə Təbətəbayinin tələbəsi olmuş və mənim də müəllimim olmuş bir kəsə sual verdim. Dərs deyərkən Seyid Təbətəbayinin xüsusi özəlliyi nə idi? Nə idi onun xüsusi metodikası? Bu barədə nə bilirsiniz? Dedi ki, Seyid Təbətəbayi, diqqətli ol. Dedi ki, o bir il təfəkkür edir və bir saat danışırdı. İndi sənə nə boyda mətləbi vermiş olur? Nə boyda, hə? Bir illik. Görün, onda nə boyda mətləb var? Dərin, dərin, dərin. Bəs biz nə edirik? Bir saat düşünürük və nə qədər danışırıq? Ona görə də söylədiklərinin nə qiyməti olur, nə də bir etibarı. Bir il düşünür və nə qədər danışır? Bir saat. Elə Seyid Təbətəbayi bununla tanınırdı. Hansı məclisdə olsaydı, əsla danışmaz, əsla. Bir halda ki, orada ona sual verilərdi, o da sualın həcmi qədər cavab verərdi.